Zaten hamı eşitsin, diqqətlə deyirəm. Efirə mən gedəndə 2026-cı ildə kimlərin adını çəkəcəm, kimlər efirə gələcək. Harada arvad kimi gizlənsələr də, siçan kimi gizlənsələr də onları tapacaqlar. Birinci, Qalınçaq kəndinin uğru sakini mənim bütün evimin əşyalarını soyub soqqalayıb aparar, qaçıb Rusiyaya keçib gizlənən 1987-ci il təvəllüddür Kərimov Seymur Oqtayoğlu. Bir də çəkiləcək Mirzə Fətəli Axundov küçəsi nömrə 4-də yaşayan, inəyimi aparıb 310 manat pulumu oğurlayıb verməyən Xəlilov Yaşar Sanif oğlu. Bir də Quba rayonunun Səbətilər kəndində yaşayan məşhur oğru, quldur, suka agent 1991-ci il təvəllüdlü Hacıyev Təbriz Ağabaloğlu. Bir də məşhur quldur, ikinci qrup əlil olan, yalandan qaziyəm deyib, quldurluqla məşhur olan Elşən Qarayevin suka agenti 1977-ci il təvəllüdlü Hüseynov Füzuli Hümmətoğlu. Bir də mənim 100 manat pulumu oğurlayan Şirvan şəhərinin Çılpaqlı qəsəbəsinin sakini 1990-cı il təvəllüdlü Zərbəliyev Nicat Səməndəroğlu və onun agenti Xəqani. Buradan deyirəm, nə qədər gec deyil, mənə vurduğu ziyanı ödəyim. Bir də Kərimova Züleyxa Sərxan qızı adı çəkiləcək. Bir də məni İsveç kanalına çağırıb, məni alladı, məni heç bir hörmət eləmədilər də, yalandan dedilər sənə köməklik eləyəcək, eləmədilər də. İsveç kanalında oturanların da, mənim ağzımı açmağa qoymayanların da, oğruların tərəfini tutanların da adı çəkiləcək. Züleyxa ilə Təbriz 5000 manat hərəsi İsveçə göndərdi ki, qərənfilə heç bir köməklik eləmir, qərənfili efirə çağırmır. Bunların hamısını getdiyim kanalda adını çəkəcəm. Nə qədər gecdir, adını çəkdiyim insanlar Yaşar, Nicat, Füzuli, Təbriz, Seymur. Bir də Elnur, sən də ördəyimi gətir. Züleyxa, gətir xoruzu da, pencəyi də, İskan Nəlbəkini də, dasımalı da ver. Əgər mənə vurduğu ziyanı ödəməsiniz, harada agent işləsiniz, agent işlədiklərinizin də adını çəkəcəm. Neynəsiniz də xeyri yoxdur. Bu efir daha rüşvət götürmür. Ondan sonra payınızı alacaqsınız, sizi bircə efirə gətirəcəm. Bir də eləyən Qasımova Qənirə Hüseyin qızı səni. Bu poxları qaynadan sən idin, Təbrizi mənim yolumu üstə çıxartan sən idin, Təbriz mənim 500 manat